Zemfira xanım doğrudan da mı bədxərcdir? Çox bədxərcdir, amma nəzər alsaq ki, onun sənəti bunu tələb eləyir. Çalışdığının 80%-ni deyərdim ki, sənətinə xərcləyir. İndi bölünür də, bunlar təbii ki, mərhələlərə bölünür. Sahəyə görə var insan ki, məsəl üçün, mən məsələn sizin fikrinizinə razı deyiləm. Qadın da var ki, yığımcıldır, qadın var bədxərcdir. Kişilər var, elə ailə var ki, qadın pulu hara gəldi xərcləyir, kişi çalışır onu yığsın. Amma ailə də var ki, qadın yığandı, kişi xərcləyəndi. Bu ailələr ayrı-ayrı kiçik bir dövlətlərdir. Aynur, yaxşı. Və sizin ailədə necə? Başqalarının ailəsini indi saxlayaq görə. Sizin ailədə necədir? Bizdə bir dənədir. Özünüz sizsiz idarə edir. Mənəm, büdcə məndir, yalan danışmayım da. Bütün pulunuzu yoldaşınız gətirir, verir sizə. Özünə nəyəsə ehtiyac olandı, gəlir sizdən? Yox, mən, yəni, gizlin deyil ki, qazancım evdə, evə gətirərəm, müəyyən bir yer var, qoyuram ora, lazım olanda o da götürür, lazım olanda mən də götürürəm. Mən ondan bədxərcəm. Yoldaşınız işləyir, Aynur xan? Yox, hal-hazırda işləmir. Evin yükü nəzər alsaq ki, mənim üzərimdədir. Nə gözəl, baxın, görürsünüz necə xanımlarımız var. Amma yəni onu da bilmək olmaz, zaman necə cərəyanı eləyəcək. Ola bilər, elə bir vaxt gələ bilər ki, mənim başıma elə bir hadisə gələ bilər ki, mən işləməyə bilərəm, ona Allah Teala bir yol açar və o çalışar, onda gərək. Mən hal-hazırda işləmirdi, amma işləyib, mən ondan asılı vəziyyətdə qalaram. Aynur, bax, işləmək istəmir, yoxsa iş tapa bilmir? Yox, o əslində elə bir sahədə işləyib ki, özü öz istəyi ilə işindən ayrılıb və onun oxuduğu sahə, işlədiyi sahə hal-hazırda bir az onun iş tapmağı üçün çətinliyi yaradır. Bəs elə olur ki, misal üçün, bütün xərclər üzərindədir, bu asan bir şey deyil. Elə olub mu, deyəsən ki, bax, bu mənim pulumdur, bu mənim büdcəm. Xeyr, elə bir şey yox. Belə bir kəskin arada danışıqlar o. Evdə o ailədə ki, sənin mənim söhbəti oldu, o ailə ailə deyil. Yəni, ayrı seçkilik varsa, o ailə deyil.